Hünəri çatırsa bir dənə arqument tapın ki, bu həbslərdən bu son bir neçə ildə nə qazandınız? Ancaq töhmət, ancaq xalqın qəzəbi, hiddəti, bəli, bunu qazandınız, nə qazandınız? Heç nə qazanmadı. Əslində, Asif bəyi tanıyan bir nəfər zabit danıdır mənə. Asif bəyi haqqında ki, çox qəribə adamdır. Heç ilə bir qum tutmurdular. Niyə o qədər gündəlik, mələkət işləri ilə nə bilir? Başını elə qarışdı, sanki Bayabistanada dövür. Niyə heç bir izinə dövür? Asif bəy canını vətən üçün qoymuş adamdır. Bizim gənclərimizlə bağlı, doğrudan çox xoş gəlir. Hələbiklərində özümü çox qəribə hiss edirəm. Doğrudan da belə gənclər gəliblər və hökumət üçün ümumiyyətlə qorxuya çevirirlər. Biz Cabbar Savalanın həbsi vaxtı çox belə deyək, özümüzü narahat hiss edirik. Məsəl üçün, mən doğrudan çox mənəvi sarsıntı keçirirdim ki, çox gənc yaşında həbs olundu. Amma sonraki gənclər göstərdilər, Cabbar bəyimiz də göstərdi ki, əslində belə deyil. Əslində, hakimiyyətlə bizim insanlarımız nə qədər gənc yaşında qarşılaşsalar, o qədər faydalıdır. O qədər yaxşıdır. Çünki qarşılarında hakimiyyət də bilməlidir ki, cinsindən, yaşından asılı olmayaraq onlara olan münasibət dəyişməzdir. Mübarizə insanların əqidəsi bir gün, iki gün içərisində formalaşmır. Bizim münasibətimiz köklü şəkildə hökumətə qarşıdır. Ona görə də 5 il həbsindən bizim 20 illik mübarizəmizə təsir etmək mümkün deyil. Hökumət sadəcə olaraq çıxılmaz vəziyyətlərdə. Həqiqətən mən bunu belə qiymətləndirirəm. Həmçinin sizə olanmaz. Bilirsiniz, iki hissəyə ayrılır bu. Bir, hərbiçilərin mənə münasibəti, yəni orada o saxlama məsələsini həyata keçirilən insanlara münasibəti və bir siyasi hakimiyyətə münasibəti. Mən özümü bu dəqiqə əsirlikdə güruluqda olan insanlarla müqayisə edib məsələ qiymət verə bilərəm. Mən Dilqar Məsəkərovun Şahbaz Quliyevin yerinə deyildim. Mənim vəziyyətim olamkindən xeyli yaxşı idi. Azərbaycanlıların arasında idi. Məhbəs yoldaşlarının münasibətində. Məhbəs yoldaşlarım əksəriyyəti bu nihilist hüquq sisteminin qurbanlarıdır. Əksəriyyəti böyük narkotik alverçilərinin qurbanlarıdır. Tonlarla sahibsiz narkotiklər sərhədlərdə tapılır bilirsiniz. Onun qurbanlarıdır. 1 qram, 2 qramla insanlara həbs edilir, ancaq tonlarla narkotik sahibi tapılmır. O, onların qurbanlarıdır. Və bu qurbanların münasibəti necə olacaq mənə? Əgər mən onları müdafiə edirəmsə, onlar da əksinə daha ayıq şəkildə münasibət edirlər bu məsələyə. Çox yaxşı, insanlarımızın bizə münasibəti burada necədirsə, orada belə olur. Hansı kitablar oxuyurdunuz? Hansı kitablar məsləhətçilərdir? Bir neçə yüz kitab okumuşam. Yəni, bu müddət ərzində. Məsləhət görmək belədir ki, mən siyasi və fəlsəfə ədəbiyyatı daha çox oxuyuram. Ancaq həbsdə olanda bədii ədəbiyyatı okumuşam. Bədii ədəbiyyatı, təkər okuduğu məsələlər də olur. Və Hemingway'in Zənglər kimin üçün çalır İspaniya Respublikasıları ilə faşistlərinin mübarizəsinə həsr edən əsərini oxumuşam. Bu əsərdə və yenidən təsirləndim həqiqətən. İkinci dəfə oxudum onu. Yenidən təsirləndim bir çox məqamlar. Hugo'nu artıq dördüncü dəfə təkrar oxudum səfirləri. Bu da məni təsirləndirir. Çünki respublika ideyaları həqiqətən bizim ölkəmiz üçün çox vacib məsələdir. Böyük Məmməd Əmir Rəsulzadənin ideyaları bu gün o ideyaların nədən olduğunu, ümumiyyətlə nə olduğunu anlamayan insanların əlindədir, çürüməkdədir. Və Azərbaycan nəhayət növbəti respublika, həqiqi respublika qurulacaq, bu uzaqda deyil. Və biz o həqiqi respublika ideyalarını müasir çağdaş standartlarla birlikdə yayacaq, mütləq yayacaq. Bəs respublika ideyalarını seçki yolu ilə quracaqsınız, yoxsa boykot yolu ilə quracaqsınız? Azərbaycan xalqı, Azərbaycan xalqının seçdiyi yol bizim üçün. Azərbaycan xalqının seçdiyi yol bizim üçün demokratik yoldur. Azərbaycan xalqı hansı yolu seçsə, biz o yoluna gedəcəyik. Biz xüsusi bir standart qəbul eləmirik. Ona görə də hər hansı bir seçimlə indən danışmaq düzgün deyil. Mübarizənin gedişində məlum olacaq ki, biz seçki ilə bu işi həll edə bilərik, seçki nə edəcəyik? Məlum olacaq boykotla boykot nə edəcəyik? Əsas ictimai rəy, yəni xalqın sifarişi, xalqın niyyəti nədirsə o olacaq, yəqin ki. Xalq cəbhəsinin bir xüsusi qərarı bilmirəm, var bununla bağlı yoxsa yoxdur. Və bu qərarlardan sonra bu məsələlərə biz toxuna bilərik sadəcə.